Bəli, əziz Bundesliga izləyiciləri, günün son oyunu Azeryon və Qızıldaşın daha bir təmsilçisi Golden Stone arasında başladı. Hər iki komandaya uğurlar arzu edirik. Golden Stone ingiliscə tərcümədə Qızıldaş mənasını verir. Bəli, məsələ onlar Qızıldaş sözünü ingiliscə yaradıblar, qeyd ediblər. Hal-hazırda top məhz Qızıldaş təmsilçilərindədir, Golden Stone komandasında. Üzürlü hesab etsin məni izləyicilər, çox oyuncunun adını tanımıram. Qızıldaş komandası Golden Stone hücum qurmaq istəyirdi, ancaq top Azeryon qapısına qədər gəldi. Ötürməsini etdi. Fərid topladı. Fərid nə edəcək? Fərid gözəl saxla, korpusla, gövdəsi ilə, belə deyək, topu Golden Stone komandasına vermədi. Bayram indi topu oyuna daxil edəcək. Azeryon komandasının 20 balıq oyuncusu. Zərbə! Dəqiq alınmadı. Top elə onun komanda yolçusu deyərək istiqamətini dəyişdi. Bayram topladı hal-hazırda. Meydanı gözdən keçirir Bayram. Ötürməsini etdi Fərid istiqamətinə. Top ona gəlib çatmadı. Bayram altdan topu qapısına ötürdü. Gözəl ötürmə. Fərid səhvə yol verdi. Bayram qapısı ilə oynadı. Fərid ikinci dəfə artıq səhvə yol verdi. Bəli, Golden Stone komandası təhlükəli hücum qura bilər. Topladı. Ötürmə, zərbə indirmədi. Qarma qarşı vəziyyət. Bayram topladı yenidən. Uzun bir ötürmə Bayramdan. Ünvanına çatmadı. Cərimə zərbəsi Azeryon komandasının lehinə verildi. Bayram. Ötürmə yox, birbaşa zərbə idi bu. Fərid ötürməsini etdi. Daha bir ötürmə və uzaqlaşdırdı zərbədə. Ötürmə! Təhlükəli zərbə idi və top Golden Stone komandasının oyuncusu deyərək meydanı tərk etdi. Gücdən zərbəni yerinə yetirir Azeryon futbolçuları. Bayram yenəcək. Gözəl ötürmə Bayramdan. İşsiz oynadı Bayram. Zərbə və yenə. Gözəl keçdi. Fərid. Zərbə və Fərid fərqləndi. Hesab açıldı 1-0. Fərid Azeryon komandasının heyətə fərqləndi. Meydan mərkəzindən Golden Stone komandası oyuna başladı. Qapısı topladı. Bayram öz komanda yoldaşlarına təlimlərini verir. Oyun aparır və top meydanı tərk etdi. Bayramın sayıqlığını mən qeyd edərdim. Çox gözəl oyun aparır bu futbolçu. Azeryon komandasının 20 ballı oyuncusu və əks hücum topa çatmadı Fərid. Top çox bərk ötürülmüşdü. Golden Stone komandası topu yan xəttdən oyunda başlayır. Top itirildi. Zərbə endirilir qapçı. Düz oynadı. Uzun ötürmə, bu qapıya hətta zərbə idi. Bayram topladı. Uzun ötürmə yenidən Fəridə. Fərid gözəl saxladı sinəsi ilə. Fərid nə edəcək? Ötürməsi. Ötürmə və qapçı. Sən keç o tərəfə, ikimiz atalım. Çok beş şansı var.
Yox, keç onu. Bəli, artıq Şahmuraddan məlumatları aldım. Hesab hal-hazırda 1-0 Azerion komandasının xeyrinədir. Yeganə qol müəllifi, hələ ki ilk qol müəllifi Fərid Nehmətov vurub. Spartak komandada mübarizə aparır elit divizyonda. Hələ ki bir onda meydana daxil olub Kəlki komandasının heyətində. Bayram çox hərəkətli oyunçudur, həm də öz komanda yoldaşlarına dirijorluq edir. Təlimatlarını verir. Bəli, bəli. Bu müsbət bir haldır yəni mənim üçün. Yəni çox ağır. Bir-birlərinə mane oldular daha doğrusu bu epizodda, amma Elvis yaxşı ki yerindədir. Ötən tur Bibeybət komandasına ağır hesabla məğlub olmuşdu. Golden Stone komandası. Qızıldaş qəsəbəsini təmsil edən digər komanda. Bu arada ötürmə keçdi. Bayram və Elvis topa müdaxilə etmədi. Amma Qızıldaş komandası, yəni Qızıldaşı təmsil edən Golden Stone komandasında oyuncusu bu anı gözləmirdi. Hesab ağza 1-0. Elvis üçün ötürmə. Seymur. İmran Bayramla oynuyor. Nичего, интересно. Опа. Bayram artıq Rus. Bayram artıq Rus dilindən istifadə edir. Ki rəqib komanda başa düşməsin. Bəli, bəli. Bu bir propaganda sayağı bir şeydir. Bəli. Artıq belə desək, bu arada zərbə Fəriddən ilk qol müəllifi özünün ikinci komandasının ikinci qoluna imza ata bilərdi. Dünya futbolunda artıq belə bir şeyə rast gəlinir ki, artıq o Bayramdan gözəl müdaxilə. Bu arada Elməddinin zərbəsi Elviz vaxtında müdaxilə etdi. Gördüm ki, zərbəni də sıra zora çevirdim ki, gedişməsin. Bəli, siz nəyisə qeyd edirsiniz? Bu arada, bəli, dünya futbolunda artıq məsəl üçün artıq məsəldən istifadə edim ki, birbaşa anlaşılmazlıq yaşanmasın və bir-birimizi anlaya bilək. Michael Olise, məsəl üçün, Fransa millisinin üzvü fransızca danışmır, məsəl üçün, bu məlumatı çox adamlar bilmirdi, çünki İngiltərədə doğulub. İngiliscə danışır. Côte d'Ivoire əsilli futbolçu! Fərid Nehmətov! Özünün ikinci komandasında ikinci qolundan möhtəşəm qolla imza atır. Instagramlıq bir video düzəltmək olar buna. Deyirsən yəqin. Bəli, bəli. Həftənin ən yaxşı qollarından birini Mənə elə imza gəlir ki, atır. bu tapdığın qol olacaq. 0-7 yazarsan Fərid. 0-7. İkinci qol. Tapdığın qolu gözəl qol. Şəbiyevin də qolu çox möhtəşəm oldu əslində. Emin Şəbiyevin qolu. X4 qat çempionun qolu. Mənə elə gəlir ki, Azerion komandası Golden Stone komandasına ən az 7 top vuracaq. Mənə elə gəlir. Bilmək olmaz bura, mini futboldur. Mini futbolda özün bilirsən, hər şey baş verə bilər. Bəli, Hər iki komanda isə Qızıldaş qəsəbəsini təmsil edən hər iki komandalar isə hər iki konfransda bu dəqiqə outsiderdirlər. Yəni maksimal pis nəticə göstərir hər iki komanda. Halbuki potensialları onların daha yaxşı olduqlarını göstərən bir elementdir. Bəli, Michael Olise'dən getmişdi söhbət. Michael Olise İngiltərə doğumludur, amma Fransa milli komandasının üzvüdür və artıq hər millidə, hər komandada yerli dili bilən və ya xarici dili bilən oyuncular çoxluq təşkil edir. Məsəl üçün Real Madrid götürək, Bellingham İspan dilində də yaxşı bilir, özü də ingilisdir. O səbəbdən isə artıq dil belə kömək etmir komandanın formalaşmasına, amma əvvəllər vaxt var idi ki, dünya hələ belə deyildi. Orada komandalar öz dillərindən istifadə edirdi və rəqib komandanın oyunçuları bu dili başa düşmürdü. Çünki transfer belə də açıq deyildi. Miqrasiya və immiqrasiya bu səviyyədə deyildi. Hər belə desək millət öz ölkəsini təmsil edirdi. Bəli. Buna misal olaraq biz Sovet İttifaqını qeyd edə bilərik. Onlar ümumiyyətlə transferə qadağa qoymuşlar. Bu arada dönək. Trivela zərbəsi endirdi. Trivela zərbəsi ilə bugün səhv etmirəmsə Fərid Qızıldaş komandasının üzvü. Bəli, Fəridləndə çox gözəl qolla bərabərlik qoluna imza atdı, amma sonu acınacaqlı oldu. 2-7 hesabı ilə məğlub oldu Temp komandasına Qızıldaş. Siz mənlə razılaşarsınız. Fəridin də qol açısından Instagramlıq üçün bir... Məncə də həftənin ən yaxşı qollarında elə Ponstiq Instagram səhifəmizdə yerləşdiriləcək. Xatırladaq ki, bizim rəsmi səhifəmiz
Instagramda da var, YouTube'da da var. Abunə olmanızı və Bildiriş düyməsini aktiv etməyinizi etməyinizi unutmayın. maraqlı posterlər, maraqlı gollar qeyd edir orada. Admin Elvar Qasımov. Bu arada hesab artıq 2-0'da Golden Stone komandası məğlub durumda. Bayram başda apardı sona kimi. Seymur zərbəsi Elvis. Elvis isə 90'ların qapıçısıdır. Sözün əsl mənasında 90-cı il təvəllüdlü qapıçıdır. Lökbatan Adil müəllimin, beləcə Lökbatan əhalisinin yaxşı tanıdığı Adil müəllimin ən yaxşı heyətinin bir parçası idi Elvis. Söhbət 90 təvəllüdlü oyuncuların Bakı birinciliyində çempion olmasından gedir. Elvis də həmin o komandanın üzvüydü. yad isimdən hal-hazırda Yad Bayram isimli bayardı. Qeyd edək ki, Adil müəllim demişkən, Adil müəllim hal-hazırda Regionlar Liqasında Qobu komandasının baş məşqçisidir. Qobu komandası isə stabil oyun nümayiş elətdirir. Bu tədbiqə layiq bir haldır. Bəli, bəli, amma artıq bu arada Elməttin tələsir. Elməttin çox təhlükəli oyuncudur əslində. Debüt oyununda da 2 qolla yadda qalmışdı Topçular komandasının qapısına, amma sonradan Topçular komandası elə 3 xalını məhz Golden Stone komandasından alıb. Bugün isə Golden Stone Topçular komandası məğlub oldu rəqibinə. Gold komandası. Bu arada Fərid özü irəliləməyə çalışır. Cərimə var idi, bəli, Seymur. Bəli, Qobu komandasından nəsə deyəcəydiniz siz? Bəli, bəli. 4-də 1 mərhələdə məğlub oldu bu komandası və turnirdə Regionlar Liqasında gedişatını durdurdu. Amma Bu onlar üçün böyük bir uğurdur. bəli, bəli. Orada Hacı! Fəridlə paslaşmadan sonra Nahid Hacıyev hesabı 3-0 etdi. Bəli, xatırladım, hal-hazırda günün sonuncu oyunu baş tutur və oyunun artıq 12-ci dəqiqəsində biz hal-hazırda Azərbaycan komandasının 3-0'lıq formal olaraq qələbəsini izləyirik. Yox, mənim. Hörmətliyin sağ kanada oynaya bilərdi, amma yox, zərb endirdi. Başı tutmadı. Bayramın sabah vacib oyunu var. Golden Stone komandasının heyətinə saat 21:00-dan etibarən Turan komandasının Turan komandasına qarşı mübarizə aparacaq. Bəli, çətin oyun olacaq. Çünki Turan komandası xatırlayacağım elit divizyonda ötürmə Bayramdan keçmədi. Turan komandası Dinamo komandasını əvəzlədi. Bundesliga elit divizyonda 3 xalla debüt maçında isə Tavena komandasına məğlub olur. Randan isə zərbə dəqiq olmadı. Və Turan komandası sabah mütləq şəkildə qalib gəlməlidir Golden Stone komandasına. Golden Stone komandasına səhv etmirəmsə bəli 4 xalla hələ ki 6-cı yerdə yararlaşır. Bu arada Seymur yenə də olmadı. Mənə elə gəlir, bu reqlament əsasən Dinamo komandası tərk edibsə, avtomatik Dinamo komandası xalı varsa, Turan komandasını keçirmi, yoxsa? Sualımı təkrarlayardı zəhmət olmasa. Bu arada Əli biraz Muradı mənə xatırladır. Əli fiziki durumuyla. Məsələn, Dinamo komandası birinci elit divizyonu tərk etdi, düzdür? Onların tutalım 3 xalı var. O 3 xal yeni daxil olan Turan komandası hesabına yazılırmı, yoxsa yox? Yazılır. Əslində reqlament, hər turnirin öz reqlamenti var. Bu bizim reqlamentə məxsusdur. Komanda razıdırsa, niyə də olmasın. Bu adam Nahid zərbəni endirdi. Yeni daxil olan komandaya xal verilməlidir, yəni çıxan komandasının əvəzinə. Ən azından ki, oynamağa. Bəli, şansı olsun deyə. Turan komandası Alfanın varisidir. Alfa komandası bir neçə sezon belə desək, ağalıq eləməsə də baş ağrı idi. Sən ona burada salamlar göndərir, Yasamala. Sənanla mənim münasibətim olub, Sənanla kim olub, yəni Sənan özü də yaxşı bir futbolçudur, yaxşı kollektivləri var idi. Bir ara Səba ilə başa-baş oynayırdılar onlar.
bizdən. Bayramın ən gözəl üstünlüklərindən biri bilirsən nədir? Onun motivasiyası. Yəni heç vaxt heç komanda yoldaşına heç vaxt deməz ki, sən pis oynayırsan. Bir də ki, ona sərbəstlik lazımdır. Görək Golden Stone o sərbəstliyi ona, Golden Army ona o sərbəstliyi verə biləcəkmi sabah? Bayram bizi, yəni mən şəxsən heç vaxt bunu dana bilmərəm. Bayram məni və qardaşımı ilk dəfə əllərimizdən tutub futbol aparan insan olur. Bəli. Yəni bunu danmaq olmaz. Motivasiya söhbətinə görə, yəni bizi motivasiya ilə Tofiq Qəhrəmanov stadionuna aparırdı. Burada 2011-ci ildə, yəni mənim komandada, o özü də onda Müdafiənin komandasında oynayırdı. Mərhum Müdafiənin komandasında. Elbrus müəllimin başçılığı altında orada məşq edirdi, top qovurdu. Və məhz o komandanın U11-lər heyətinə bizi aparıb məşq elətdirdi orada. Mənim indiyə qədər yadımdadır, yəni. Mən onun haqqını itirə bilmərəm. Bəli. Yəni biz müasir dövrdən danışsaq, insanların çoxsu narkotik falan, amma Bayramın təbliğ etdiyi uşaqlıqdan idman olub, futbol olub, bəli. Bu arada Bayram buradan təşəkkürlər düşür, narkotikə qarşı mübarizə. Departamentə gəlib Bayramı görürsə, tərtib etməlidir onu. Bəli. Yəni bunun belə bir işləri olur. Məhmətov bu dəfə cərimə yoxdur. Hətta mən Məhmədə olanda da gəlib bizlə futbol oynayırdı. Nümunə idi, belə deyək. Hörmətliyin özü irələməyə çalışır, bəli, ikinci həmlə olmadı. Neyse, bize motivasyon verir. Əli. Seymur. Hörmətliyin. Özü irəliyir, Hörmətliyin. Bəli. Hal-hazırda Xəzər Arenada burada mübarizə davam edir. Bayram 5'ti. Yaşarsa Bayram, yaxşısan. Brigada Mansur. Kino, Erməni dostuna görüşən. Məşhur Brigada kinosunun hansı səsləri lazımdır? Xəzər Arenada çox paranormal hadisələr baş verir, bəli. Sözlər ötürməyədir, amma Rüstəm daha dəqiq oynadı. Razılaşarsınız yəqin ki. Çox paranormal hadisələr baş verir Xəzər Arenada. Bəzən belə də olur. Əli. Hörmətliyin, yenidən Bayram bu dəfə dəf edə bilmədi topu amma. Golden Stone komandasında oyuncusu qapıya düşə bilmədi. Sən boş qap düşsə mən, bəli. Şoka düşmərəm. Təəccüblənmərəm, bəli. Çünki Xəzər Arena həqiqətən də gözəl bir arenadır. Bəli, havası ilə, hər bir şeylə. Mən bilirəm ki, bizə doğma olacaq bu meydança. Bizə doğma meydança olacaq bura. Bunu hiss edirəm. Amma Elviz deyəsən mənimlə razılaşmadı. Ötürməsində. Bayram xarici görüşündən Vozinyanı xatırladı bizə. Cabo Verde'nin 41 yaşlı qapıçısını. Hamını xatırladır Bayram, yəni unikal saç düzümü. Sadəcə biraz boy fərqləri var. Fiziki cəhət. Biraz yox. Çoxdur. Çox boy fərqi var. Bu arada Fərid Nehmətov, Nahid Abbasov oyunu qapıya zərbə endirə bilər. İkinci qolunda müəllifin Nahid sevinmir. Çünki hər gün bu işi görə bilir. Nahid Hacıyev. Abbasov demişdim, çaşıb. Abbasov məndən danışır. Nahid Hacıyevi görür ekranlarımızda. Çox rahat, çox profesional. Sabahda 4-0'da belə xatırladıram. Bir neçə saatdan sonra, dəqiq desək 1 saat yarımdan sonra FIFA 2026 mundialının finalı başlayacaq. O səbəbdən Bundesliga 2-ci divizyon 4-cü sezon 5-ci turun 20-ci sahə derbisi bugün deyil, sabah bazar ertəsi saat 23:00-da Elit divizyonun 4 möhtəşəm maçından sonra baş tutacaq.
həmin oyunun şərhi də məhz Şahmurad tərəfindən ediləcək. Amma formula nə idi? Məmmədov. Məmmədov Şahmurad, bəli. Birinci divizyon oyunları mənə çox xoşuma gəlir. Nə üçün? İkinci divizyonda yəni fikir verdiniz, yəni bu gün xoşa gəlməz hadisələr baş verdi. Bu qeyri-peşkarlıq nəticəsində olan bir şeylərdir. Bəli, düppədüz. Ancaq birinci elit divizyonda isə peşəkar oyunçular daha çox üstünlük. Futbol daha çox zövq verir çünki top meydandadır. Yəni meydanda artıq şeylər yoxdur. Olur, orada davalar olur əlbəttə. Bayaq da xatırlatdım, oyunları, davaların, yəni xoşa gəlməz hadisələrin çəkilişi hansı səbəbdən sona qədər edilir? Səbəbi odur ki, hüquq mühafizə orqanlarının təlimatı nəticəsində biz bunu edirik. İstərəkdən etmirik. Bizim də xoşumuza gəlmir sizin bir-birimizə vurmağınızı ekranlaşdıraq. Biz heç maraqlı da deyil elə bir şey. Bəli, biz heç maraqlı da deyil. Rüstəm ötürməsi, Fərid Nehmədov. Rüstəmə fikir verin, ötürmə edir və öz istiqamətini bəlirləyir və o istiqamətdə də sürətlə irəliləyir. Xoşa gələn oldu. MMA döyüşçüsü olub. Onu xatırladım. Bəli. Səhv eləmirəmsən. Rüstəmin zərbəsi dəqiq olmadı. Səhv eləmirəmsən, MMA döyüşçüsü olub. Düzdürmü, yoxsa? Bəli, MMA ilə məşğul olub, yəni mixed martial arts, yəni qaydasız döyüşlə məşğul olub. Uğurlu olub, olmayıb bilməm, amma idmanla məşğul olması onun təqdirə layiq hərəkətidir bu arada. Onun canından məhz. Hal-hazırda qapıçı kimi əslində başlamışdı Azərbaycan komandasının heyətində. Pis tərəfdən də özünü nümayiş etdirmirdi. Yaxşı futbol oynayırdı, yaxşı qapıcıdır, yaxşı əlcə sahibi idi, amma sonradan oyuncu kimi daha çox üstün verir oynamağa. Səbəb isə Elvizin artıq Azərbaycan komandasının daimi qapıcısı olmasıdır. Elviz dediyim kimi Lökbatan qəsəbəsinin 90'ların elit 90 təvəllüdlü oyuncuları var idi və bu Nahid sən bugün nə edirsən? Sən Nahid bugün nə edirsən? Rüstəm nə edirdi? Rüstəm! Ona qarşı qayda pozuldu, bəli. Rüstəm çox gözəl oynadı. Gözəl keçdi, fikir verdinizmi? Çox gözəl. Rüstəmi təriflədi, bax görsən içindən Ronaldinho çıxdı. Bayram, Rüstəm qəşəng keçdi orada. Bayram, hava oldu Bayram sən. Sən kimi tələbəsən? Bruzilya. Elbrus'u. Nahid Hacıyev. Nahid'in... Oh! Yox, Tofiq bacarır onu, Nahid. Tofiq edəcəm burada falan verəsin. Ancaq bu etkində alır. Bəli, və həmin o möhtəşəm qol Poinstiqa Instagram kanalımızda, səhifəmizdə var. Cərimə ilk epizodda cərimə qeydə alınmışdı, Ancaq bəli. sizə bir söz deyim. Turnirin, yəni Poinstiqanın elit divizyonundan söhbət gedir. Mən keçən bir oyun bir şey işlətdim. Dedim ki, Tofiq Əliyevə komandada nümunə olmalıdır. Bəli. Mən onu yəni boş-boşuna səsləndirmədim. Tofiq Əliyev hər mənada yaxşı çıxdı. Hər mənada. İlk növbədə bu arada hücum həmləsi Sənə bir iqtisadi sual da verə bilərəm bununla bağlı. Bir hansısa bir mal tutaq ki, ən bahalı su və ən bahalı geyim olsun. Nəyə görə onlar bahalı olurlar? Əlbəttə ki, keyfiyyətinə görə. Bəli. Məhz Tofiq də keyfiyyətinə, dəyərinə görə belə dəyərləndirilir. Təbii ki. Siz düzgün vuruladınız. Ona görə də elit diviziyonda oyunlarını seyr etməkdən adam zövq alır. Çünki orada futbol var. Kölgə salmırıq əlbəttə ikinci divizyona. İkinci divizyonda da onballıqların çoxluq təşkil etdiyi liqadır. Amma futbol taktikist tərəfdən oynamamaqlarını bir tərəfə söz-söhbətə, dava-dalaşa daha çox yer vermələri xoşa gəlməz halda əlbəttə ki, oynamaqlarından heç kim heç nə demir. Çünki öz bacardıqlarını nümayiş edirlər. İlk hissə bitdi, ikinci hissədə görüşənərək. Bəli, ikinci hissə baş tutur, hal-hazırda xatırlanan günün və turun 7-ci matçıdır, günün isə 3-cü matçıdır. Azərbaycan komandası 4-0 hesabı ilə Qolduston komandasına qalib gəlir. Zərbə! İstiqamətlə güclü zərbəsi Qolduston komandasının üzvünün. Qızıldaş qəsəbəsini təmsil edir. Qolduston komandası Qızıldaşın
Digər təmsilçisi eyni adlı Qızıldaş komandası isə quta təmsilçilərinə məğlub oldu biraz öncə. Fərid Nehmətov, Fərid özü irəliləyir. Fərid top meydanda adamı yox, top meydanı tərk etmişdir. Orada qapı ağzında xaos yaşandı. Toxunmuşlar idi bəli. Bayramdan çıxır. Görürsünüz bayram. Özü dedi ki məndən çıxır. Zərbə yenidən Elviz sözünü yaxşı tərəfdən sübut edir. Yenə də Elviz, yenə də Elviz. Elvizi daha çox mən uşaq vaxtından tanıyıram və böyük qapıda tutmasını öyrəşmişəm. Onun mini futbolda az rast gəlmişəm ona. İmran Əsədov. İmran Qvardioladan taktikasını alır. 1-2 ver oyuna. Elviz, Bayram Allahverdiyev. Bayramın ötürməsi keçmədi. İkinci həmlə top. Çox rahat oynadı. Bayram çox rahat oynadı. O rahatçılığı veriblər ona. Əli. Siz fikir verirsiniz Bayram. Bayram axırıncı müdafiəçi kimi oynayırdı. Yəni heç xətti keçmişini görmədik. Götür başla. Nur top hələ kötürü zərbəsində indirdi Elviz yerindədir. Biraz da irəliləyə bilərdi istəsəydi. Əlbəttə ilk zərbəni məhz o yerinə yetirəcək. Ötürmə edildi. Toxunuş yoxdur bu epizodda. Aha, bir-birlərini anlaya bilmədilər. Uzun ötürmə. Oy, çox gözəl oynadı Rüstəm. Sonuncu müdafiəti kimi. Yenidən brigada mahnısı ringtonu səslənir. Xəzri Arenada. Kimsə kriminal aləmlə maraqlanır. Bayram çox düzgün vuruldu. Yəni fit verilməyibsə oynamaq lazım. Elə bir hiss yaranışı, elə bir meydanda yeganə profesional bayramdır. Bəli. Bizə çay sözdə Bir də Fərid. Gəldi. Oğlum, hətta oğlum. Əli. Murad Bağıyev biraz xatırladır mənə. Fərid ötürmə. Cərbədə bəli. Hesab 5-0 qoyur. Darmadağın rəsmləşir artıq. Mənə rəsmləşir. Fərid, ay Fərid. Adı nədir o qardaşım? Nə? Camal. Hə, Camal. O Camal deyil. Mən də Camal. Camal. Hesabı 5-0'dir. Azərbaycanlı duruma düşür, amma futboldur. Futbol oynamaq lazımdır. Qalibiyyət, priz bu ikinci dərəcəli, hətta 10-cu dərəcəli mənim fikrimdə şeylərdir. Yəni əsas həftədə bir dəfə sizin daimi bir turnirdə futbol oynamağınız daha vacibdir. Bu arada İmran zərbəsi olmadı. Çox maraqlı səslənsə də bunu deməliyəm, İmran hal-hazırda meydanda yeganə elit divizyon çempionudur. Hansı klubda? Bunu Mobi Home komandasının heyətində, bəli, bir vaxtlar Mobi Home komandası var idi. 8 komandalıq elit divizyon, səhv etmirəmsə 14-cü sezonda kölgə kimi girdilər və kölgə kimi də turniri çempion kimi. Şabdov, bəli. Bəli. Şabdov. Shadow. İmran zərbəsi dəqiq olmalı.
girir, sonunda da girmir. Hadi mən Uca neyse, ben çürümüşler. Gözlerim var. Benim onun için değişeceğim. Tamam mı? Oy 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 oy. Goldstone komandasının qapısı son anda bu qəbul edə bildi Ali. Fərid Mehmetov qazandı topu. Özü də irəliləyir amma topu da Fəriddən də meydanı tərk etdi. Canan zərbəsi. Meydana daxil olar olmaz. Zərbə indirdi qapıya amma zərbəsi dəqiq olmasa da istəyi düz idi. Qadada qol vurmaq istəyir. Ali ötürməsini edir amma daxil olmadı. İmran'ın zərbəsi yenidən Goldstone komandasının qapısı səhv etməsi ismi Fərid onun da. Burada Muraddır. Unutmuşam, gözü saysın. Əsas odur ki, yaxşı qapısıdır. Bunun artıq şahidi olur. Canan herkes topu qəbul edib, Fəridlə oynamağa çalışdı, amma yox. Elmətdin topu uğurlu zərbə indirə bilər. Elmətdin sona kimi, bəli, heç bir şey yox. Oturma edir. Sol cinaha Fərid. Canan. Yox. Topu yenidən geri döndərdi. Topu yenidən Kənan'a. Hamı Kənan'a qol vurmasını istəyir. Səbəbini bilmirəm. Ay deyib. Var paslaşması etsəydi, bəlkə də qiyməti qalxmışdı. Bayramdan da təriflər yağır. Heç kimə pis demir, hamıya deyir, superdir. Olar. Cərimə zərbəsini Seymur özü yerinə yetirəcək. Çox güman. Bəli, elə də olacaq. Seymur bizə qarşı zərbəsi son anda. Daxil edən tərəf Bayram idi.
Oyunda oyunu deyir hakim, bəli, düz vurğuladı. Hörmətli'nin zərbəsi İlqara təmas edir. Çox gözəl də bana ötürməsi Fərid Nehmətov. Nehmətovun ötürməsi isə keçmədi. Bayram kontrol edir müdafiəni hal-hazırda. Yenidən Bayram. Bəlkə də oyun fərqi var hal-hazırda, amma Bayram ayağını aparmışdı az qala İlqarın. Orada sağ cinahla ay Kənan. Səhv etmirəmsə əmisidir Nahid Kənanın. Qardaşı olur. Fərqli şeylərdir. Bəli, oyunun sonuna 12 dəqiqə qalır. 12. Hesab isə artıq 5 top fərq elə dediyim kimi Azərbaycan komandası xeyrinədir. Bəli, bəlkə də oyun fərqi ola bilər, amma mənə belə gəlir ki Bayram Allahverdiyev Emin Quliyevdən mini futbola görə daha effektiv oyuncudur. Dəqiq götürmələr, top kontrolu, gördüyünüz kimi vaxtında müdaxilə, hətta zərbələr belə onun stabil olduğundan xəbər verir. Bir vaxtlar isə Bundesliqanın yeni yaranan vaxtlarında Bayram turnirin ən yaxşı 20 balı idi. Məncə daimi iştirak etsə, komandası da ona inansa, bu mümkün olar. Yəni yaxşı ola bilər. Nehmətov yox. Nahid, Fərid. Hə. Hə. Biz neçə nəfəri? Yer var, yer yok. Yer yok da. Zaharlı. Nömrə 1-də yox deyə. Nömrə 1 heç kimdən Danışardı nə qədər oraya? Kənan danışırdı. Nömrə 1-i. Nömrə danışdı aşağı. İnternet bağlısın. Oo. Dedim səni, Allah'ın dostu dedim. Ham da bilir onu. İnternetin var mı? Bağlantın var. Ali. Bayram maksimal kontrolla məşğuldur Bayram. Orada oyunu dediğin kimi sonda. bəlkə getməyə. Vallahi. Dedin, yəni. Bəli, fair play qaydalarına əməl etməlidir. Bəli, iki oyun birdən əməl etdi buna. Hörmətli durumuzlar. Bəli, biz görmək istədiyimiz məhz budur. Biz Bundesliqaya kubok üçün, priz üçün, hansısa bir məvacib üçün daxil olmuruq. Hətta birinci yer olmaq üçün belə daxil olmuruq. Futbol oynamaq üçün daxil oluruq. Bu arada qapıçını Roger Hüseyin ayağı özü zərbə endirməyə çalışdı, amma canlı sərt ona mane oldu. Bəli, dediyim kimi bomballıqların maksimal şəkildə təmsil olunduğu liqadır. Bundesliqa 2-ci divizyon. Qəribə hadisələr baş verir. Nahidin ötürməsi isə Kim almışdı yine tele?
Kaybına başardı. Ne olsun? Səfər gələcək. Bənətlər eləyək, oraya yerləşməyəcək. Biz elə burada 4 nəfəri, 2 nəfərdir, oldu 6 nəfər. Baxdıq, mən, Elvar, Şahmura. 5 nəfər nətər yerləşəcək, 4 nəfəri yerə. Kimdən danışsan? Deyir ora, Elvar bir sən nə deyir? Alo, deyir ora getmə. Cana. Elvar deyir ora, nə bilim deyir, orada deyir qiymətli çox. Atqaz eləmə hələ, gözlə bir dənə gör yer tapa bilir. Gözlə bir dənə, gözlə. Kalecide kim işledi aşağı? Atsın da. Biraz açsa danışın da. Bəli, bu hətta mən belə təsdiq edə bilərəm ki, artıq Golden Stone komandası məğlub olub Azərbaycan komandasına. Dediyim kimi qalibiyyət ilk əsas şərt deyil, əsas iştirakdır. Bundesliga 2-ci divizionda xatırladıram, reglamentə görə 3-10 ballıq oyuncu meydana daxil olmalıdır. Digərləri isə 2-20 bal, 2 ya 2-30 və ya 1-31-20 balın olduğu şərti ilə turnir davam edir. Komandalar meydana daxil olurlar. Əlbəttə burada şou gözləmirik. Sadəcə olaraq adi bir oyunlardansa Bundesliga 2-ci divizyona qoşulub mübarizə aparmaq, prinsipial futbol, yəni idman çərçivəsi daxilində prinsipial futbol oynamaq daha məqsədə uyğundur. Ona görə də yəni qalibiyyət burada vacib bir element deyil. Futbol oynayaq. Mən öz komandalarımda bunu deyə bilirəm. Çünki Sparta Baku mənim komandamdır. Mən Sparta Baku yarım finallar görsə də heç vaxt qalib olmuyor. Amma biz daimi olaraq həmişə turnirdə iştirak edirik. Səbəb isə adi futbollardansa, adi danışılmış, məqsədsiz futbollardansa elə yığılışıb belə turnirlərdə iştirak etmək daha məqsədə uyğundur. Bundesliga 2-ci divizyon da sizə bunu təmin edir. Bu arada zərbə meydana 4 dəfə toxunuşdan sonra daxil oldu. Mahid. İmran. Mahid ötürməsi. Kənan. İmran. İmran daha çox özü qol vurmaq istəyir deyəsən. Ötürmələrlə məşğul deyil. İmranın zərbəsi isə dəqiq olmadı. Dedinən gələkdə da nə 2 saat şey deyirsən. Nömrədə. Fərq eləmir mən aslında. Danışıram da. Yer varsa ya da kosmosdan bax. Bəli, fonda eşitdiyiniz kəlmələr biraz rahatsız edici olsa da xatırladıram bugün saat 22:00-da Black Storm komandası ilə Baku Juniors komandası mübarizə aparmalıydılar, amma FIFA 2026-nın mundialının finalıdır 23:00-da. Bu məqsədlə 20-ci sahə derbisi sabah baş tutacaq 23:00-da. Bu arada İmran istəyinə nail oldu. 6-cı qolu məhz o Bakuya keçirtdi. İmran. O səbəbdən yəni bu dəqiqə hamı futbola baxmaq üçün belə məkan axtarır. Bəli, oyunun isə son 4 dəqiqəsi hal-hazırda
O elə olmaq üçün sənin olmalıyam mən. 55 milyon litr şey içmirəm. Olmasın. 95 spirit içməlisən. Bəli, Tamam. mən sizə dediyim kimi 7-dən top vuracaqdı. Necə oldu? Mən dediyim kimi də oldu. 7 top. Thierry Henry kimi sol göstərdi, sağ vurdu. Ben oraya gitmek istemiyorum. Səkan yox. Su var, səkan yox. Belə Gəl. gözlə. O nə var? Yox, elə ver onu, baklaşkanı ver, o birisini. Ağzım qanıyla yaxalayım. Hə. Sən oradan bırak. Ömrədə deyəcək, nə deyirsən ki? Ağzın qanıdır. Zədələnib, prosta zədələnib ağzı qanı. Tələsmə, tələsmə. Manuz orada burada aşandı. Hansı? Hə. Yeter oldu oğlum. Yaxşısan. Manuz orada. Qoy ora bura, qoy ora. Ver. Söndür onu, söndür. Nerede kalır? Bilmem ama vaxta bax. 3 dəqiqə. 3 dəqiqə. Murat çat söyleyecek. Cavab vermir axı kəndə. Bəli. 8-0. Sən düzgün vurğulamadın gördüyün kimi. Hesab nasıl artıq demişdin, 8-0-da. Adı ne daha şu? Ay bakalım adın. İmran. Nətər eləyir ha Kənan? Var deyir ki, mən oraya getmək istəmirəm. Aa, nə vaxt idi götürmək istəmir? Sən də deyirəm ki, Bu oğlum mənim belə oğlum olmamalı. deyirəm ki, sən dözə bilərsən o qoyduğu qiymət onu dözsün. Oo. Həm də biz 6 nəfərik axı səfərdə gəlirsə, biz yerləşməyəcəyik. Nətər elə biz gedirik. Sən gəlmirsən ha? Hardasan sən? Sən yüngül bizi fırladırsan. Səfər hara gələcək? İmran. İmran deyəsən bombardir olmaq istəyir. Deyəsən ideal şans tapıb. Camal, yox, olmadı. Bəli, məncə bu oyunu durdurmaq olar. Məncə artıq orada ölü sol silahla eləyir. Hə? Bu Muradın qardaşı. Dedim də çox oxşuyurlar. Allah ki soruşmamışam. Muradın Dedim. qardaşıdır, mən Ha. bəlkə özü dedi. Hə. Deyirəm, o çox oxşuyurlar. Ona görə deyirəm. Sen telefona göre çomur. Hakkımın öyle bir kardeşler yok evvelden. Elə hə də mən də elə bilirdim. Özə fikirləşirdim ki, ikisi də qızıldaş. Oxşuyurlar. Aha, bəli. Artıq 9-0 və bəli oyunu durdurmalılar Camal. Yine tamam. 1, 2, tamam 3. Ha, cəmaət yer gözləyir bizdən, Allah'ın da olsun. Bəli, oyun da bitdi. İnşallah sabah Bundesliga elit divizionda görüşənədək sabahsa xatırladıram 2-ci divizyonun son oyunu saat 23:00-da Black Storm və Baku Juniors arasında 20-ci saat derbisi saat 23:00-da baş tutacaq. Tək ki futbol olsun.